Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Mərhum Prezident Heydər Əliyevin 100 ili ilə bağlı böyük əf qərarı icra ediləcək. Bu barədə məlumatı İnsan Hüquqları Komitəsinin sədri əf komissiyasının üzvü Zahid Oruç verib. O deyib ki, əf komissiyasında artıq 360-a yaxın sənəd müzakirə edilib və müraciətlərin baxılması may ayına qədər davam edəcək. Başnazir Əli Əsədov Naxçıvan Muxtar Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti inzibati orqanlarının təsnifatından çıxarılması barədə qərar imzalayıb. Eyni zamanda dövlət orqanlarının aparatının və onun bölmələrinin adları hissəsindən də həmin qurumun adı çıxarılıb. Naxçıvan Muxtar Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətində də yoxlamalar başlanılıb. Yoxlamalar Azərbaycan səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin vəzifəli şəxsləri tərəfindən aparılıb. Qurumun mətbuat xidməti faktı təsdiqləyib bildirilib ki, plana uyğun olaraq kompleks yoxlamalar aparılır və bu barədə mətbuata yaxın günlərdə geniş məlumat veriləcək. Azərbaycan ordusunun ensaylı hərbi hissəsinin hərbi qulluqçusu əsgər Salahov Əkram Aysimoğlu intihar edib. Hadisə dünən yanvarın 24-də baş verib. Qubadlı hərbi prokurorluğundan verilən məlumata görə əsgər odlu silahdan özünə atəş açıb. Prokurorluğun əməkdaşları hadisə yerinə və meydə baxış keçirib, iş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb, izahatlar alınıb və digər hərəkətlər icra edilib. Fakt üzrə Qubadlı hərbi prokurorluğunda özünü öldürmə maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilib. Rusiya televiziyasında Azərbaycana qarşı növbəti təxribat törədilib. Belə ki, Rusiya 1 telekanalında canlı efirdə yayımlanan Kto Protiv siyasi tokşousunda erməni ekspert Arayik Stepyan Azərbaycanın əleyhinə təxribatçı ifadələr işlədi. O deyib ki, Azərbaycan 1-ci və 2-ci Qarabağ müharibəsində ölkədə yaşayan azsaylı xalqların nümayəndələrini qəsdən ön cəbhəyə göndərib və həmin xalqların nümayəndələrindən xilas olmaq istəyib. Onun bu fikirlərinə verilişdə iştirak edən digər ekspertlər münasibət bildirməyib. Verilişin isə əsas müzakirə mövzusu heç də Azərbaycan olmayıb. Belə ki, verilişdə Türkiyə-NATO münasibətləri və Ukraynadakı müharibə müzakirə edilib. Stepyan efir vaxtından istifadə edərək Azərbaycanın əleyhinə fikir səsləndirməyi unutmayıb. Ukrayna Prezidenti Vladimir Zelenski cinayət məcəlləsinə hərbi və döyüş şəraitində hərbi qulluqçuların məsuliyyətini sərtləşdirən dəyişiklikləri imzalayıb. Dəyişikliyə əsasən komandirə, əmrə tabi olmamaqda, komandirə hədə qorxu gəlməkdə və ya zorakılıq etməkdə, döyüş meydanını və ya bölməni öz başına tərk etməkdə təqsirli bilinən əsgərlərə şərti cəza və ya cəzaların yüngülləşdirilməsi halları tətbiq olmayacaq. Sənəd əmri yerinə yetirməməyə görə 3 ildən 7 ilədək, fərariliyə görə 5 ildən 12 ilədək, hərbi hissəni və ya xidmət yerini icazəsiz tərk etməyə görə 5 ildən 10 ilədək, döyüş meydanını öz başına tərk etmək və ya silahdan istifadə edən imtinaya görə 5 ildən 10 ilədək həbs cəzasına nəzərdə tutur. Və sonda yanvarın 26-sına gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah hava dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək, şimal-şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və Yarımadada gecə 3 dərəcə, Şaxtadan 1 dərəcəyə dək isti, gündüz 6-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi 773 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 60-70% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz keçəcək, bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək, havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 7-11 dərəcə isti, dağlarda gecə 9-14, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.